Salam dəyərli izləyicilər. Bu gün sizlerle bu gördüyünüz ləzzətli pizzalardan hazırlayacağıq. Bunun üçün bizə lazımdır 2 stəkan yarım un, um, yarım stəkan süd. Burada gördüyünüz süd yarım stəkandır, sadəcə üzərinə su əlavə etmişəm. Südüm soyuq idi, isti su əlavə etdim, temperaturu tənzimləndi. Yağ, mən zeytun yağı istifadə etdim, siz duru yağda istifadə edə bilərsiniz 3-4 xörək qaşığı. Şəkər tozu, maya və duzdan istifadə edəcəyik. İlk əvvəl unumuzun ortasını bu formada hovuz kimi açır, içərisinə su ilə süd qarışığını əlavə edirik. Onun üstünə şəkər tozu və mayanı əlavə edib qarışdırırıq. 3-4 xörək qaşığı zeytun yağımızdan da əlavə edirik. Amma duzu birbaşa hovuzun içərisinə deyil, kənarlardan səpirik. Duzla maya bir yerdə qarışdığı zaman mayanın təsirini zəiflədir. Bunları qarışdırır, qulaq və məmsi yumşaqlığında xəmir yoğururuq. Xəmirimizin üzərini mətbəx dəsmalı ilə örtüb mayalanmağın gözləyirik. Mən mayalanmağı daha tez olması üçün sobanı təxmini 1-2 dəqiqə yandırır, isinməyin gözləyirəm. Çox isti yox, bir şəki şey əl yandırmayacaq olsun. Xəmirimi qab qarışıq sobaya qoyuram. Bu cür olduqda xəmir çox daha tez mayalanır. Keçə pitzanın üzərinə vuracağı malzəqları hazırlamağa. Mən pizzamın üzəri üçün özümün evdə hazırladığım kalbasadan istifadə edirəm. Bu kalbasan hazırlama qaydasının da linkin paylaşacağam. Görürsüz ki, kalbasamızın forması da çox gözəldir. Yəni bərk də istədiyimiz naziklikdə doğramaq olar. Keçirik pomidorumuzu və bibərimizi doğramağa. Mən sadəcə kalbasa, pomidor, bibərdən istifadə edəcəm. Çünki geri qalan ərzaqları bizim uşaqlar zeytun, filan, başqa şeylər yemirlər. İçərəsində yedikləri bunlardır. Keçə pitçamızın sosunu hazırlamağa. Mən sos üçün bucür acılı ketçupdan və mayonezdən istifadə edirəm. Bunların ikisini yaxşıca bir-birinə qarışdırıram. Daha sonra xəmirimizin üzərinə bunu sürtürəm. Holland pendirimizlə rəndələyib hazır qoyuruq. Qeyd etdim ki, pizzaya əsasən mozzarelladan istifadə olunur. Mən sadəcə mozzarella nı sevmədiyimə görə sadəcə Holland pendirindən istifadə edəcəm. Cəmi 200 qram Holland pendirindən istifadə olunacaq. Xəmirimizi sobamızdan çıxardırıq. Yağladığımız pizza bişirəcəyimiz soba qabının içərisinə yaxşıca yayırıq hər tərəfinə. Sadcəcə olaraq elidir ki, kənarları biraz daha hündür olsun ki, içərisinə vurduğunuz pendirlər kənarlardan peçinin alt, qabının altına tökülməsin. Bu formada xəmiri tamamilə istimizin içərisinə yaydıqdan sonra çəngəllə bir çox yerindən deşikliyirik. Deşməyimizin səbəbi odur ki, xəmir altdan şişib qabarcıqları əmələ gəlməsin. Hazırladığımız sous-su xəmirin üzərinə yayırıq. Sous-su tamamilə xəmirə yaydıqdan sonra üzərinə çox az Holland pendiri səpirik. Qeyd edirəm, çox az. Bu da üzərinə qoyacağımız ərzaqların xəmirə yapışmağın üçündür. Kəsəndə və yaxud da yeyəndə dağılmağının qarşını alır. Daha sonra kolbasalarımızı, pomidor və bibərlərimizi pizzamızın üzərinə düzürük. Daha sonra sobaya veririk. Qeyd etdim ki, tam bişməy Biraz bişdikdən sonra, üzərinin pomidorlarının suyu biraz çəkildikdən sonra qalan pendirimizi pizzamızın bütün üzərinə yayırıq. Pizzamız burada tam hazırdır. Am biz pendirin biraz daha qızarmış sevdiyimizə görə götürmürük. Biraz daha pendirin qızartdıqdan sonra çıxardırıq. Çox ləzzətli, dadlı, tamlı, xəmiri satılan pizzaların xəmrindən qat-qat dadlıdır. Keçək viktorinamza. Viktorinamızın ikinci rəqəmi 9-dur. Yadınızda saxlayın, 9. Və bu da bizim tayfa pizzamız. Onlar da çox bəyəndilib, mən özümdə. Hazırlayıb yeyəcək olan hər bir şəxsmuş şey olsun. Kanalıma abunə olub like atmağı da unutmayın.